Azərbaycan Respublikasının Dövlət Film Fondu Azərbaycanın görkəmli teatr və kino rejissoru, aktyor, xalq artisti Rıza Təhmasibə aid nadir kadrları bərpa edib. Bu kadrlarda Rıza Təhmasib ilə yanaşı, milli mədəniyyətimizin digər görkəmli simalarını da görmək mümkündür. Bunu realı açıqlamasında Dövlət Film Fondunun direktoru Cəmil Quliyev deyib. Bu yaxında bizim Dövlət Film Fonduna çox maraqlı bir sevindirici haldır ki, 1966-cı ildə rejissor Musa Bağırov tərəfindən Azərbaycanın görkəmli teatr və kino xadimi Rıza Təhmasibə həsr olunmuş 1966-cı ildə çəkilmiş səhnə veteranı filmi verilib və bugünə qədər fondda bu filmin bir hissəsi mövcud idi və şəxsi arxivdən hədiyə olunaraq bizim fonda çatışmayan 3 hissə də hədiyə olunub və artıq bu film tam şəkildə bizim əməkdaşlar tərəfindən bərpa olunub. Qeyd eləmək istəyirəm ki, gələcəkdə Azərbaycanda müxtəlif filmlər çəkilsə Azərbaycanın teatr tarixinə aid, bu filmdən materiallarının çox geniş istifadə oluna bilər. Çünki bu filmdə Rıza Təhması ilə yanaşı bizim görkəmli müxtəlif teatrımızın sənətkarları da lentə alınıb, onların burada müsahibələri var, onların görüntüləri var və bu da bizim həm arxivi, həm Azərbaycan teatr tarixini daha da zənginləşdirəcək. Qeyd edək ki, xalq artisti Rıza Təhmasib, dünya şöhrətli Arşın Malalan, Bakının İşıqları, Onu Bağışlamaq Olarmı Səbuhi filmlərində quruluşçu rejissor olub. O, aktyor kimi Fətəli Xan, Ən Vacib Müsahibə, Qanun Naminə filmlərində çəkilib. Rıza Təhmasib bundan başqa SSRİ-nin Türkiyədəki diplomatik korpusunda da fəaliyyət göstərib.